Hər kəsə salam. Kanalıma xoş gəlmisiniz. Bu gün sizlərlə cildimizi toparlayan, yaşlanmaya qarşı möhtəşəm qarpız maskası hazırlayacam sizlərlə. Dedim hazır, qarpızın mövsümü gəlmişkən bu nemətdən də faydalanaq. Bizə lazım olan bu maska üçün vasitələr bunlardır: qarpız 1 xörək qaşığı, qatıq və bir çay qaşığı çiçək bal lazımdır. Onu da qeyd etdim ki, qarpızın miqdarı çox olmaya da bilər. Sadəcə bizə bu maskada lazım olan qarpızın suyudur. Bir xörək qaşığı suyu lazımdır bizə. Gəlin hazırlayaq. Qarpızımızın böləcəyik. İçində çərtlərlərini seçəcəyik. Və sonra çəngəllə əzib suyun çıxardacağıq. Dədim kimi çərtlərlərini ayıracağıq. Gəlin indi isə əzək və suyun alaq Gördüyünüz kimi artıq mən qarpızımı əzdim, suyunnu çıxartdım. Mənə sadəcə maskam üçün lazım olan qarpız suyunun miqdarı 1 xörək qaşığıdır və buradan 1 xörək qaşığı qarpız suyunu götürəcəm. Yeni bir qaba alıb edirəm. Bu qədər. Üzərinə 1 xörək qaşığı qatıq əlavə edəcəm. Və daha sonra üzərinə 1 çay qaşığı çiçək balı əlavə edəcəm. Qeyd etdim ki, qatığımız da, balımız da bir o qədər təmiz olsalar, xalis olsalar, maskamız daha yaxşı effekt verər və bu qarışımı qarışdıracağıq bir ta ki bir-birlərində həll olana qədər. Və gördüyünüz kimi xanımlar məhlulumuzu qarışdırdıq, maska halına saldıq. Bir-birlərində fəzilləri ingredientləri tamamilə həll etdik. Xanımlar, bu maska eyni zamanda dərimizi canlandırır, ölü hüceyrələrdən təmizləyir. Haftada 2 dəfə istifadə olunur bu maska. Ancaq ilk öncə test etməlisiniz ki, allergiyaya həssas dərili xanımlar ola bilər. Testimizi də ilk öncəki videolarımızda qeyd etdiyimiz kimi qulaq yanı istifadə edə bilərsiniz və heç nə heç bir neqativ hallar baş verməzsə Daha sonra maskanı üzümüzə bütünlüklə istifadə edə bilərsiz. Maskanızı aşağıdan yuxarıya doğru masaj edərək üzümüzə istifadə edirik. 20 dəqiqə gözlədirik üzümüzdə. Daha sonra isə yuyub nəmləndirici kremdən istifadə edirsiniz. Boynunuzu da istifadə edə bilərsiniz, lakin göz altlarınıza vurmayın. Tanımlar bu maskanı məsləhət bilmirəm. Belə Ümidvaram ki, videomuzu bəyəndiniz. Əgər bəyəndinizsə, bəyəni butonuna basmağı, rəy yazmağı və mənə dəstək olub kanalıma abunə olmağı unutmayın. Sağ olun.